Azərbaycan Dövlət Televiziyasının proqram baş redaksiyasının sabiq baş redaktoru vəfat edib. Bu vəzifədə çalışmış Rafiq Savalan həyatını itirib. O bu gün 83 yaşında vəfat edib. Mərhum Nasir publisist, tərcüməçi kimi fəaliyyət göstərib. O Azərbaycan Yazıçılar Birliyinin, Jurnalistlər Birliyinin üzvü olub və Jurnalistlər Birliyinin Qızıl Qələm mükafatı laureatı adına layiq görülüb. Gəncədə piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Əziz Əliyev prospektində qeydə alınıb. Hərəkətdə olan Toyota Camry markalı avtomobil yolu qarşı tərəfə keçmək istəyən 2006-cı il təvəllüdlü Elmar Namazova vurub. Piyada xəstəxanaya yerləşdirilib vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.